Salam dostlar, yenə xoş gördük. Deməli, keçən dərs Məhəmməd Füzuli məsumluq mövzusuna daxil oldu. Peyğəmbərlərin məsumluğu mövzusuna və orada məsumluğun, belə deyək, zəruri olduğunu qeyd elədi. Sonra başladı 3 arqument orada sadaladı. Məsumluğu inkar edənlərin ortaya atdıqları 3 arqumenti qeyd elədi və başladı onları cavablandırmağa. 2 arqumenti cavablandırdı, onları oxuduq, növbə çatdı 3-cü arqumentə. Deməli, məsumluğu inkar edənlərin 3-cü arqumenti buydu ki, əgər peyğəmbərlər günahsız olsalar, məsum olsalar, o zaman onların mələklərdən fərqi qalmaz. Niyə? Çünki mələklər günahsızdır, amma peyğəmbərlər bəşər olduğu üçün onlar günahsız ola bilməzlər. Və Quran-ı Kərimdə bunu təsdiqləyən müxtəlif ayələr var ki, orada neçə dəfə peyğəmbərin dili ilə "Ənə bəşərun mislukum", mən də sizin kimi bir bəşərəm, insanam deyildiyi qeyd olunur. Bu 3-cü arqument idi. Füzuli buyurur ki, "Və anis-səlis bi vucuhin sələsə". Bu 3-cü arqumentə də 3 dənə dəlil qeyd ediblər, 3 dənə belə deyək rəddiyə qeyd ediblər. Birinci dəlil budur ki, "Əl-əvvəl ennəl-ismətə fil-bəşər asliyyətun". Deməli, bu 3-cü arqumentə belə bir cavab veriblər. Birinci cavab belədir ki, məsumluq, yəni günahsızlıq insan üçün əsl olan bir şeydir. Yəni, insanda əsl olan budur ki, insan belə deyək, təbii halı budur ki, o günah eləmir. "Vəl-məsiyyətu əmrun aridun ya'ridu ində şuuril hükm". Lakin günah sonradan üzə çıxan, ortaya çıxan bir şeydir. İnsan hansısa bir hökmlə qarşılaşanda ona qarşı ya itaat edir, ya qarşı çıxır və günah anlayışı, günah məsələsi bu cür ortaya çıxır. Yəni, sonradan yaranan bir şeydir. Amma insan təbii halı nədir? Günahsızlıq halıdır. "Limə la yajuzu an yəstəmirra el-halətul asliyyətu ala ba'din nüfus". İndi, arqumentə diqqət edin. Deyir, əgər günahsızlıq bizim təbii halımızdırsa və günah sonradan ortaya çıxan bir haldırsa, o zaman əqlən bu mümkün deyilmi ki, bəzi insanlarda bu əsli hal, təbii hal elə ömürlərinin sonunacan davam etsin. Baxın, görün, Füzuli məsələyə hardan daxil olur. Deməli, qarşı tərəf nə deyirdi? Qarşı tərəf deyirdi ki, insan mələkdən fərqlidir. Çünki mələk nədir? Mələk günahsızdır, amma insan günah edir. Və bu günahdır ki, insanı mələkdən fərqləndirir. Füzuli nə deyir? Deyir, əgər biz insan təbii halına baxsaq, əsli halına baxsaq, insan günahsızdır. Çünki insan dünyaya gələndə, insan ilk belə deyim, fəaliyyətə başlayanda o günah eləmir. Günah sonradan meydana gələn bir hadisədir. Əgər günah sonradan meydana gələn bir hadisədirsə və günahsızlıq insanın təbii halıdırsa, o zaman əqlən bu mümkün deyilmi ki, bəzi insanlarda bu təbii hal ümumiyyətlə ölənəcən davam etsin. Ağıl bunu inkar edirmi? Xeyr. Ağıl bunu mümkün sayırmı? Bəli, mümkün sayır. Əgər ağıl bunu mümkün sayırsa, o zaman deməli burada əqli cəhətdən heç bir problem yoxdur. Növbə nəyə çatır? Növbə burada artıq dini mətnlərə çatır. Ki, görəsən dini mətnlər nə deyir? Çünki bir məsələdə ağıl onun ehtimal olduğunu deyir. Bəli, insan günahsız ola bilər, insan öz təbii halında ömür boyu qala bilər. Buna ağıl deyir, mümkündür. Amma mümkünlük o demək deyil ki, o reallaşacaq. Baxın, mümkünlük bir şeydir, reallıq başqa bir şeydir. Aydındır? Ona görə biz nə etməliyik? Onun reallaşıb, reallaşmadığını araşdırmalıyıq. Bunu da hardan araşdırmalıyıq? Ən güvənli mənbə nədir? Quran-ı Kərimdir. Quran-ı Kərimə baxanda görürük ki, Peyğəmbərin dilindən deyir ki, "Ənə bəşərun mislukum", mən də sizin kimi bir bəşərəm. Və bəzilər bu ayəyə isnad edərək deyiblər ki, əgər Peyğəmbər özü deyir ki, mən sizin kimi bir bəşərəm, nə deməkdir bu? Yəni, mən də sizin kimi günah edirəm, mən də sizin kimi səhv edirəm, mən də sizin kimi xəta edirəm. Lakin dostlar, deməli, birinci məsələ aydın oldu ki, ağıl bunu inkar eləmir ki, bir insan ömür boyu günahsız ola bilər. Dini mətnlərə gəldikdə, xüsusilə bu qeyd olunan ayə ki, mən də sizin kimi bəşərəm, orada kontekst çox önəmlidir. Baxın, o ayənin konteksti çox önəmlidir. Peyğəmbər orada qarşıdakılara deyəndə ki, mən də sizin kimi bir bəşərəm, görürsən, Peyğəmbər orada elə digər insanlar kimi adi həyat yaşadığını, günah etdiyini mi nəzərdə tuturdu? Yoxsa Peyğəmbər orada başqa şey nəzərdə tuturdu? Baxın, burada Quranın konteksti çox önəmlidir ki, Peyğəmbər orada hansı kontekstdə bu sözü deyib. Quran ayələrinə baxanda görürük ki, bəziləri
bu peyğəmbərin dəvətinə qarşı çıxanların bəziləri çox qəribə bir arqument gətirirdilər. Onların təfəkküründə peyğəmbər insan ola bilməz. Ona görə peyğəmbərlərə irad tuturdular ki, bu necə bir peyğəmbərdir ki, o da bizim kimi bazarda gəzir, o da bizim kimi yemək yeyir, su içir və s. Bəzilərinə çox qəribə gəlirdi ki, bu necə bir peyğəmbərdir? Axı peyğəmbər normal bizim kimi bir insan ola bilməz. Onların təsəvvüründə belə bir şey var idi. Peyğəmbər də gəlirdi ki, mən həm peyğəmbərəm, həm də sizin kimi bir bəşərəm. Yəni mən mələk deyiləm. Mən qeyri-adi bir varlıq deyiləm. İnsanlıqdan kənar bir hansısa bir xüsusiyyətim yoxdur. Mən də sizin kimi bir bəşərəm. Yəni mən də sizin kimi insani xüsusiyyətlərə sahibəm. Bu o demək deyil ki, mən də sizin kimi bir səviyyədəyəm, düşüncədəyəm. Mən də sizin kimi gah yaxşı işlər görürəm, gah da pis işlər görürəm. Ona görə burada kontekst çox önəmlidir. Peyğəmbər orada deyəndə mən də sizin kimi bir bəşərəm. Peyğəmbərin məqsədi bu deyildi ki, desin ki, elə mən də sizin kimi adi həyat sürürəm. Xeyr, mən də sizin kimi bir bəşərəm. O iradlara cavab idi ki, insanlar bəziləri düşünürdülər ki, bu necə peyğəmbərdir, yemək yeyir, nə bilim, su içir, bazarda gəzir. Bəli, mən də sizin kimi bəşərəm. Mən də sizin kimi evlənirəm, mən də sizin kimi övladım olur, mən də sizin kimi yatıram, dururam, dincəlirəm. Və burada təbii ehtiyaclarım var, mən qeyri-adi bir varlıq deyiləm. Amma fərqimiz nədir? Yuha iləyyə. Orada da peyğəmbər ardınca bu qeydi gətirir. Yuha iləyyə. Mənə vəhy olunur. Baxın, mənim sizdən fərqim budur, mənə vəhy olunur. Və bu vəhy məsələsi ki, peyğəmbər vəhyi qəbul edir, bu nəticədir ha dostlar. Yəni bu nəticədir. Bu nəticəyə çatmaq üçün gedilən bir yol var, bir proses var, çatılan bir mərtəbə var. Aydındır? O nədir? O kamillik mərtəbəsidir. Çünki baxın, vəhy alma prosesi təbii ontoloji bir prosesdir, şərti bir proses deyil. Tutalım, hansısa bir dövlət orqanında, hansısa bir şirkətdə istənilən şəxsi siz posta gətirib, ona müəyyən tapşırıqlar verə bilərsiniz. Bu şərtidir, seçim şərtidir. Bunu pulla da eləyə bilərsiniz, bunu tapşırıqla da eləyə bilərsiniz, hər cür yoldan eləyə bilərsiniz. Aydındır. Amma vəhy alma prosesi bu şərti bir proses deyil. Bu tapşırıqla, pulla olması bir şey deyil. Bu ontoloji bir prosesdir. Burada sən o məqama mənən çatmalısan, ruhən çatmalısan ki, qəlb gözün açılsın və o mesajları neyəsən Allahdan alasan. Ona görə peyğəmbər ki deyir, mən də sizin kimi bir bəşərəm, amma mənə vəhy olunur. Peyğəmbər həqiqətdə burada özünün bir maddi tərəfinə toxunur. Bir də mənəvi, ruhi tərəfinə toxunur. Deyir ki, mən də sizin kimi bəşərəm. Çünki bəşər sözü bəşərə cild sözündəndir. Aydındır, mən də sizin kimi bəşərəm, yəni mən də sizin kimi fiziki, fizioloji özəlliklərə, xüsusiyyətlərə sahibəm. Mən də sizin kimi bəşərəm, yəni fiziologiyam sizdən eynidir. Mən də yeyib içirəm, yatıb dururam, evlənirəm, uşaqlarım olur və s. Bu cəhətdən, fizioloji cəhətdən sizdən heç bir fərqim yoxdur. Peyğəmbəri də məsələn öldürürlər, onu yaralayırlar. Niyə? Çünki o da bəşərdir axı, bizim kimi bir insandır. O robot deyil. Aydındır? Amma o ayənin ki ardındadır illə yuha iley, amma istisna budur ki, mənə vəhy olunur. O artıq ruhi mənəvi tərəfinə işarədir ki, cismim ola bilər sizlə müştərək olsun, amma ruhum sizdən tamam fərqlidir. Mənim ruhum, mənim mənəviyyatım elə bir mərtəbədədir ki, o artıq kamilliyin zirvəsini qət edib, o kamilliyin ən pik nöqtəsinə çatıb və artıq mən Allahla, belə deyək, ondan vəhy alma, ondan mesaj alma məqamına və mərtəbəsinə çatmışam. Ona görə bu ayəni bəzən çox yanlış təfsir edirlər. Mən də sizin kimi bəşərəm deyəndə bəzi insanlar belə başa düşür ki, yəni peyğəmbər də bizim kimi adi bir insandır. Xeyr, peyğəmbərin cismidir bizdən eyni olan. Amma ruhu nədir? Tamam başqa bir səviyyədir. Ona görə burada deyir ki, bəli, insan ağlı bunu qəbul edir ki, insan təbii halında qala bilər və o heç vaxt günah edə bilməz. Bu əqlən mümkündür və Quran da bunu təsdiqləyir. Və la tətəğəyyər bi əmrin aridin ittifaqan. İnsan bu təbii halında qalsın və heç vaxt o sonrakı bir hal, günah halı ona üz verməsin. Bu birinci arqument idi, əks arqument. Əs-sani, ikinci dəlil nədir? Ənnən nüfusə məcbulətun aləl-mu'tadi. Böyle ki, insanlar adi həyatı, normal həyatı, öyrəndikləri həyatı yaşamağa adət ediblər. Yəni, ümumi nəzər salanda gördük ki, insanların yaşayış tərzi demək olar ki, əksəriyyətində eynidir. İnsanlar bu cür həyata adət ediblər.
لِمَا لَا يَجُوزُ أَنَّ بَعْضَ النُّفُوسِ مِنْ شِدَّةِ اشْتِغَالِهَا بِالطَّاعَةِ لَا يَلْتَفِتُ إِلَى الْمَعْصِيَةِ قَطْعًا. Ola bilərmi ki, yəni bəzi insanlar bu itaətlə, Allaha bəndəliklə, Allaha ibadətlə o qədər məşğul olsunlar ki, onlar heç vaxt günaha yönəlməsinlər, günaha diqqət etməsinlər. Belə bir şey mümkündürmü? Əlbəttə mümkündür. Amma bəzi insanlar bunu niyə inkar edir? Çünki yuxarıda deyir axı bəzi insanlar o adi həyata o qədər öyrəşiblər. O adi həyatdan məqsəd nədir? Yəni hər gün səhv eləyir, xəta eləyir, günah edir. Sonra məsələn o cürdə həyatını davam edir. Yəni normal həyat budur. Normal həyatda bizim öyrəşdiyimiz normal həyatda səhvsizlik, xətasızlıq, günahsızlıq yoxdur. Aydındır? Ona görə bəzi insanlar bu həyata adət etdikləri üçün bir insanın səhvsiz ola biləcəyini, əlbəttə burada səhv xəta deyəndə məqsəd şəriətdə qeyd olunan səhv xətadır. Nəinki o bizim gündəlik həyatımızda heç bir ziyanı olmayan, heç bir məsələn təhlükəsi olmayan səhv xəta. Bu səhv xətanın da özünün növləri var. Yəni biz deyəndə ki, peyğəmbər səhvsizdir, xətasızdır, məqsəd o örfün başa düşdüyü səhv xəta deyil. Burada şəriətə uyğun səhv xətadır. Nəzərə tutulan odur. Ona görə biz adət elədiyimiz üçün bu cür həyata bir insanın günahsız olduğunu, səhvsiz olduğunu eşidəndə bizə qəribə gəlir, amma bu da qeyri-mümkün deyil. Buna həm ağıl ehtimal edir ki, belə bir şey mümkündür, həm də dini mətnlərdən biz bunun təsdiqini tapa bilərik. Üçüncü əks arqument ennəl ma'siyyətə leysət min əczaid tərkib liəllə yətəkəmməl əl-bəşər bidunihi. Buyur ki, günah bəşərin təkamül etməsi üçün lazım olan proqramın bir tərkib hissəsi deyil. Yəni bəşər inkişaf etmək üçün mütləq günah etməlidir, belə bir proqram yoxdur. Aydındır? Bəşərin inkişaf etməsi üçün yeri gələndə o nə etməlidir? Səhvsiz həyat sürməlidir. Bu artıq baxır bəşərin potensialına, insanın potensialına, insanın məqsədinə və hədəfinə. Bəzi insanlar bəli, yıxılaraq, duraraq bu cür tədricən, yəni başı daşdan daşa dəyərək təkamülə çatır. Onların da çatdığı yer, mərtəbə müəyyəndir, limitlidir. Amma bəzi insanlar onların belə deyim, önündə elə böyük bir missiya dayanıb ki, onlara yıxılmaq olmaz. Onların başı daşa dəyməməlidir heç vaxt. Onlar hər zaman nə etməlidirlər? Doğru yolda addımlamalıdırlar. Bəli, bu ontoloji bir prosesdir dostlar. Bu bayaq dediyim kimi şərti bir proses deyil. Bəzi insanlar ola bilər ki, həyatda çox səhvlər eləsinlər, o səhvlərdən dərs çıxarsınlar və ondan sonra böyük uğurlara imza atsınlar. Bu o insanlar üçündür. Bunu hər kəsə şamil etmək olmaz. Çünki onlar səhv edəndə başqalarına da zərər yetirirlər. Amma bəzi missiyalar var ki, bəzi məsələlər var ki, orada artıq səhvə yol vermək olmaz. Bu da peyğəmbərlik missiyası həmin missiyalardan biridir. Burada eləcən kiçik bir səhv bəşəriyyəti uçuruma apara bilər. Ona görə burada yıxılmaq olmaz. Və belə bir şey nədir? Mümkündür. Ona görə Füzuli deyir ki, bəzi insanlar üçün səhvsizlik, xətasızlıq lazımdır. Niyə? Çünki ümumiyyətlə kamilliyə çatmaq üçün günah etmək o prosesin bir tərkib hissəsi deyil. Belə olan təqdirdə limə lə yəcuzu ən yuvaffaq ba'dun nas alə ən lə yuxalifə rabbəhu. Əbədən belə olan təqdirdə mümkündür ki, bəzi insanlar müvəffəq olsunlar ki, onlar heç vaxt Rəblərinə qarşı çıxmasınlar. Deməli, Füzulinin gətirdiyi əks arqumentlər buradaydı. Deməli, dostlar, mən son olaraq burada bir məsələyə toxunmaq istəyirəm. Deməli, bu mövzumuzla əlaqəli son olaraq. Dedi ki, əqlən bu mümkündür ki, bir insan günahsız ola bilər. Yəni, bunu ağıl inkar edəmir. Yəni, hansı rasional biz dəlil gətirə bilərik ki, mümkün deyil ki, insan günah eləməsin. Belə bir şey, yəni ağılda belə bir, ağlın ortaya qoyacaq belə bir arqument yoxdur. Əksinə, ağıl deyir ki, bəli, bir insan günahsız həyat sürə bilər. Baxın, ağıl buracan isbatlayır. Buradan o yana isbatlamır. Yəni, ağıl demir ki, mən özüm tək başına insanların, müəyyən sayda insanların günahsız olduğunu isbatlayıram fəlsəfi və məntiq arqumentlərdən. Xeyr, ağılın çata biləcəyi maksimum mərtəbə və ya maksimum səviyyə budur ki, ağıl deyir ki, belə bir şey özündə mümkündür. Amma bu şey gerçəkləşib ya gerçəkləşməyib, onu artıq biz başqa dəlillərdən axtarmalıyıq, başqa dəlillərə müraciət etməliyik. Mənim burada müraciət etmək istədiyim dəlillərdən biri Quran-Kərimin Sad surəsində qeyd edildiyi ayədir. Mənim şəxsi qənaətim budur ki, bu ayə peyğəmbərlərin və ümumiyyətlə peyğəmbərlərin deməyim, bəzi insanların, hələ ki prinsip etibarilə danışıram, bəzi insanların günahsız ola biləcəyini söyləyir. Baxın, Sad surəsində Bismillahirrahmanirrahim Allahla şeytan arasında keçən bir diyaloq var.
Şeytan Allahdan möhlət istəyir, mənə qiyamətəcən möhlət ver, belə elə. Və deyir ki, qalə fəbi'izzətikə ləuğviyennəhum əcməin. And olsun izzətinə. Çox maraqlıdır, çox maraqlı. İzzət, yəni qüdrət, güc, məğlub edilməzlik. Şeytan Allahın izzətinə, gücünə, qüdrətinə and içir ki, and olsun sənin gücünə, qüdrətinə, onların hamısının yolundan azdıracam. Uğviyə, ləuğviyennəhum, azdıracam onların yolunu. Batıl şeyləri onların gözlərində gözəl göstərməklə, onlara müxtəlif yollardan təsir etməklə onları yollarından azdıracam. İllə ibadəkə minhumul muxlasin. Baxın, şeytan özü neynir? İstisna gətirir. Baxın, burada insanın azmasına səbəb olan əsas vasitə kimdir? Şeytan. Şeytan deyir, mən azdıracam onları. Niyə? Çünki prinsipə düşüb, məsələn. Deyir, sən məni azdırdığın üçün mən də sənin bəndələrini azdıracam. Baxın, zehniyyətə baxın. Sən məni azdırdığın üçün mən də sənin bəndələrini azdıracam. Şeytan özü deyir ki, mən azdıracam onları. Amma istisna gətirir. Əgər şeytan özü istisna gətirirsə, yəni bu şərrin mənbəyi olan, bu azğınlığın, fəsadın, günahın mənbəyi olan şeytan özü istisna gətirirsə, daha bundan o yana yoxdur da. Yəni bu ən böyük nədir? Dəlil və sübutdur. Aydındır. Şeytan deyir ki, illə ibadəkə minhumul muxlasin. Muxləs bəndələrin istisna. Deməli dostlar, bir var muxlis, bir var muxləs. Muxlis nədir? Yəni xalisdir bu insan. Bu insanın niyyətində, əməlində qarışıqlıq yoxdur. İxlas budur. İxlas xalis kökündəndir. Xalis nədir? Yəni qarışığı olmayan. Xalis qızıl nə deyir? Yəni qarışığı olmayan qızıl, təmiz, saf qızıl. İnsanın da niyyətinin ixlaslı olması, xalis olması, bir insanın xalis niyyətli olması budur ki, onun niyyətində, əməllərində heç bir qarışıqlıq yoxdur. Yəni tutalım, bir insan yaxşı iş görür, məqsədi Allahdır. Amma o 70% Allahdır, 80% Allahdır, 20% də nədir? Bəndələrdir. Tutalım, adam məsələn məscidə gedir, məsələn deyirəm, adam məscidə gedir, oradan video çəkib paylaşır, bir 50%, 60% niyyəti Allahdırsa məscidə getməkdə, ki, getsin namaz qılsın, bir 30-40% də məqsədi odur ki, getsin orada bir video çəksin, paylaşsın, məsələn, reklam xarakterli. Məsələn, burada bir xalis niyyət yoxdur. Niyə qarışıqdır? Bir hissəsi Allaha aiddir, bir hissəsi insanlara aiddir. Aydındır. Və ya bir insan bir yaxşı iş görür, 50% Allahdır, 50% də insanlardır. Və ya bir insan tutalım, hansısa bir fəaliyyətlə məşğuldur. Bir hissəsi Allahdır, bir hissəsi nədir? Ətrafına kütlə yığmaqdır. Məsələn, burada ixlas yoxdur. Niyə? Çünki sırf bu iş Allah üçün deyil, aydındır. Və bunu da ən yaxşı kim bilir? İnsan özü bilir, öz nəfsi bilir ki, burada bunun gördüyü işdə sırf Allah nəzərdə tutulub, yoxsa yox. Əlbəttə, mən buna qarşı deyiləm ki, bəzi işlər açıq-aşkar görülsün. Çünki Quran-Kərim də özü deyir ki, insanlar yaxşılıqları bəzən gizlin, bəzən də aşkar edərlər. Niyə? Çünki aşkar edilən yaxşılıqda da bir təşviq var, təşviq xarakterli. Amma bunun da şərti, şurutu var da, bu indi hər işi aşkar görmək olmaz ki, hər yaxşılığı aşkar etmək olmaz ki. Aydındır, bunun da müəyyən şərtləri var, bunun da müəyyən yerləri var. Bu da niyyətdən asılı bir şeydir. Və bir insan yaxşılığı aşkar edəndə xalis insan, o narahat olur ki, bəs nədir? İşim, gördüyüm yaxşı əməl ortaya çıxdı. Və özünü məcbur edir ki, aşkar iş görsün. Baxın, burada özünü məcbur edir ki, neynəsin? Aşkar iş görsün. Çünki onun özündə də bir təbliğat var. Allah onu da istəyir bizdən. Ki, bəzən aşkar iş gör. Çünki görəcəyin aşkar iş digərlərini təşviq edə bilər. Dediyim kimi, bu artıq insanın özü ilə, öz nəfsi arasında olan bir şeydir və insan onu yaxşı bilir ki, bunu hansı niyyətlə görür. Amma bəzi insanlar var ki, onlar aşkar iş görməyəndə narahat olurlar. Və onların hansısa gördüyü yaxşı iş gizlin qalanda narahat olurlar. Çünki mən bu cür insanlar görmüşəm ki, onların yaxşı işi danışılmayanda, məsələn, oturmuşsan bir 5 nəfərlə söhbət edirsən, hansısa bir yaxşı əməldən danışırsan, o biri narahat olur ki, burada mənim adım çəkilmədi, mənim gördüyüm iş bilinmədi. Və adam başlayır özünü ifşa eləməyə, öz elədiyi yaxşı əməli ifşa eləməyə ki, bəs xəbəriniz yoxdur, mən də filan günü filan iş görmüşəm, mən də fəhmən günü fəhmən iş görmüşəm. Səndən soruşan olmadı axı. Sən xeyr ola özünü ifşa edirsən. Niyə? Çünki daxildən narahatdır axı, bunun gördüyü yaxşı iş bilinmədi. Burada artıq ixlas yoxdur. Burada Allah da var, amma bəndəsi də var. Şərik qoşub burada. Aydındır. Deməli, bu müxlis bəndədir, ixlaslı bəndədir. Yəni, bu adamın niyyəti xalisdir, özünü təmizləyib. Bir də var müxləs. Müxləs nədir? Müxləs yəni bu artıq təmizlənib.
Bunu Allah təmizləyibdir. İndi muxlislə muxləsin qrammatik fərqi budur. Muxlis sən özünü təmizləyirsən. Muxləs nədir? Səni təmizləyib Allah. İndi liyutahhirakum Quran-Kərim nədir? Allah istəyir ki, sizi pak eləsin. Liyutahhirakum. Allah özü təmizləyir. Bax, muxləs bəndə budur. Və maraqlıdır ki, şeytan bu muxləs bəndələri istisna edir. Deyir ki, illə ibadəkə minhumul muxlasin. Sənin o ixlaslı bəndələrin hansı ki, sən özün birbaşa onları təmizləmirsən, onlar istisna. Mənim onlara gücüm çatmaz, mən onları azdıra bilməyəcəm. Şeytan onları azdıra bilmirsə, nəticə nə olur? Deməli, onlar günahsızdırlar. Baxın, bu Quran-Kərimin açıq-aşkar ayəsidir ki, şeytan özü etiraf edir ki, mən bəzi bəndələrə gücüm çatmaz. Belə olan təqdirdə biz durub mütləq də Peyğəmbəri, hansısa bir insanı günahkar çıxartmağa haqqımız yoxdur. Yəni, nəticədə bu sözü deyən Allahdır. Əgər Allah özü deyirsə ki, mənim bəzi bəndələrimə şeytanın gücü çatmaz və şeytan da özü etiraf edir ki, mənim bəzi bəndələrə gücüm çatmaz, o zaman bizə nə gəlib ki, biz mütləq kimisə günahkar çıxartmalıyıq. İndi burada qalır ziddiyyət. Hansı bu ayə ilə Peyğəmbərlərin qınandığı ayə. Ki, sən bunu niyə belələdin? Allah sənin günahlarını bağışlayacaq və s. və s. Allah səni əfv eləsin və s. İndi qalır bu ayələri nə etmək? Cəm eləmək. Yəni, bu ayədə açıq-aşkar Peyğəmbər, yəni şeytan özü deyir ki, mənim onları azdırmağa gücüm çatmır. O biri tərəfdə Allah gəlir bəzi Peyğəmbərləri qınayır. Belə olan təqdirdə bu iki ayəni necə cəm eləyə bilərik? Necə uzlaşdıra bilərik? Baxın dostlar, burada uzlaşdırmaq üçün günaha verdiyimiz tərif çox önəmlidir. O əvvəldə ki, günaha mən tərif verdim, 2 dənə tərif qeyd elədim. Baxın, o çox önəmlidir. O nədir? Çox önəmlidir. Əgər biz desək ki, günahdan məqsəd bilərəkdən etməkdir, yəni bilməyəkdən etmək günah hesab olunmur. O zaman bu ayələrlə o ayələri cəm eləmək çox rahatdır. Nəyə görə? Çünki uğviyənnəhum azdırmaq nədir? Şeytan gəlir səni müdaxilə edir. Sənin gözündə bəzi şeylər gözəl göstərir və səni təhrik edir pis şeyə tərəf. Əgər sən təhrik olursansa bilə-bilə, sən günah edirsən. Amma bir də var ki, sən heç nə təhrik olmursan. Səni şeytan azdırmır, sənə şeytan təsir edə bilmir. Sadəcə olaraq sən elə bilmirsən doğrudur, elə bilmirsən ki, düz iş görürsən və edirsən, sonra məlum olur ki, gördüyün iş yanlış imiş. Baxın, burada artıq günah yoxdur. Burada artıq şeytanın aldatması mövcud deyil. Ona görə bu məsələlərə daxil olanda birinci günahın tərifini dəqiqləşdirmək lazımdır ki, günah nədir? Ondan sonra bu məsələlərə daxil olmalıyıq. Çünki o tərifi dəqiq müəyyən etmədən artıq bu ayələri o ayələrlə bir-birinə uzlaşdırmaq artıq alınmayacaq. Bu da belə. Ümid edirəm bu məsələ aydın oldu. İnşallah növbəti dərslərdə görüşənədək hələlik.